Nəzərinizə çatdırım ki, qardaşımız Qarabağəllidir. Bərdə rayonunun Hacı Əhmədli kəndində yaşayır. Deməli, kətdə yaşadığına baxmayaraq, yoldaşı xərçəng xəstəsindən əziyyət çəkir. Buna görə bir hektar torpağı da varsa, onu da demişir, deyirsən ki, yəni imkansızlıqdan satmışlar. Deməli, nə vaxtdır ki, 6 aydır. 6 aydır babı çadırdıraq, bir dənə gəlin bəri, qəbəri. 6 aydır deməli çadırda yaşayır. Yəni bunun qışı da var, qabaqdan qış gəlir. Yəni vəziyyəti çox az nəzəfli olacaq. Ona görə gəlmişik bu günləri burada çəkiliş edək, ictimailəşdirək. Cənab prezident deyir ki, hər zaman mən Qarabağ əlilərin, şəhid əlilərin yanındayım. Yəni bunların da məqsədi budur ki, demir ki, yəni bunların bir yarımçıq da dost, tanış, qohum kömək edir. Deməli, bir ev tikiblər. Bax, bunu da xahiş edirəm, çəkəsiniz. Bu evin də üstünü düzəltməyə qardaşımızın imkanı yoxdur. Yəni, yoldaşı da xərçəng xəstəsi olduğuna görə çox xərçəng çəkir. Yəni, mən həmişə Ali Baş Komandan, Cənab Prezidentin bu gündə əmri olsa, mən Qarabağda torpağını azad etməyə hazıram. Qardaşım, amma bugünkü duruma baxanda Cənab Prezidentə müraciət eləmişəm. İnşallah Cənab Prezident bizim yoluna qoyar bunu. Deməli, qardaşımıza lazımdır ki, adiyyatı orqanlar, deməli, imkanlı insanlar, Azərbaycanda o qədər xeyirxah imkanlı insanlar var ki, kömək eləsin. Bu evin üstünü, yəni bu demir ki, mal hökumət gəlsin təzdən etsin. Yəni bu gücü satan, nə bilim, varın dövlətin satır, qapısında heyvanla qalır. Satır, evdə qalıb yarımçıq. Yəni biz burdan Sosial Müdafiə Nazirliyinə müraciət edirik. Ondan sonra, bir də ki, Bərdə rayonu bu kətlərə baxan seçilmiş, kətlərdən seçilmiş deputatı var. Zahid Orucu var. Yəni Zahid Orucu müraciət edirik. Nəsəl olur, yəni bu seçki vaxtı gəlirdilər deputatlar. Gəlirdilər, qapı-qapı tutuldular. Qarabağ əlinin şəhid ailəsini hamısına deyəcək kömək. O seçilənə qədərdir. Seçiləndən sonra... İndi buradan xahiş edirəm Zahid Oruca. Bərdə rayonunun deputatı var. Xanım, Fatma Yıldırım. Fatma Yıldırım xanım, yəni mən neçə dəfə müraciət eləmişəm. Sağ olsun, mən ondan çox razıyam. Çox razıyam, seçilməyindən az müddət olmağına baxmayaraq, deməli, mən nə qədər müraciət eləmişəm, hətta Bərdənin Xoralı kəndində məcburi köçkünlər var. Onların qaz məsələsini də qaz dərəsinə deməli, müraciət edib, yaxınlarda həll etməyəcəm. Ondan sonra, yəni, buradan müraciət edirik Cənab Prezidentə, buradan müraciət edirəm, üzümü tuturam Cənab Prezidentə, Cənab Prezident. Azərbaycan yolunda qardaşımız can qoyur. Bu gündə onun ailəsi, indi özümüz çəkmirik, yəni ailə ağır durumdadır. Ona görə istəmirik çəkək. Yəni, köməkdarlıq olsun Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, cənab prezident, ona mehriban xanım. Köməkdarlıq versin, heç olmasa bu evin üstü başı heç olmasa düzəlsin ki, bunlar bu çadırda gəbəri bu çadırda çək. Gəb bunu ətrafı olaraq çək. Bizim bu xanım olacaq. Bax, bura da yataq yeridir. Bunu deyilə buradan çək, nə qədər çəkə bilərsən sən. Burada da məskunlaşıqlar, yatırlar. Mən buradan Cənab Prezidentə, birinci vice-prezident Mehriban xanıma müraciət edirəm ki, yəni mənim vəziyyətim acınacaq vəziyyətdədir. Ev durumum yox, qabaqdan qış gəlir. Ona görə mənə kömək eləməyinizi xahiş edirəm. Yenə də onu bildirirəm ki, deməli, qardaşımızın ailəsinin durumu ağırdır. Xərçəng xəstəliyindən əziyyət çəkir. Əlində olanı, nə bilim, qohum, qonşu, hamı köməkdarlığı ilə yanı malı gəlir. Yəni, əlində bir qəpik pulu yoxdur. Bunu da bir neçə ildir ki,
Bak buranı gəbərik çəkəcək. Deməli buranı özə bunu qoyacaq. Buranı da çiçikdir. Başa gətirə bilmir. Başa gətirə bilmir. Ona görə imkanı yoxdur. Bir iki aydan da sonra özə yağışlar başlayacaq. Qalıb düşəcək. Yəni bu çadırda qalmağa çox çətinlik çəkəcək. Buna görə biz hamımız bir vətəndaş olaraq kömək eləməliyik. Yəni başda da dövlət qurumları olmaq şərti ilə ki, deməli Azərbaycan Qarabağ uğrunda gedən döyüşlərdə canın qoymuş vətəndaşa, onunla qazimizə, yəni bu günləri kömək eləməliyik.